Salam. Bugün sizinlə Qur'an-ı Kərimdə Rəsul kəlməsini ortaya qoymaq üçün bir məqalə paylaşmalıyam. Üzərində xeyli vaxtı yazı şəklində işlədiyimiz bir məqaləm var idi. İnşallah ki, tamamlamağa çalışırdım. İndi necə alınıb bilmirəm. Bu səsləndirməyə çalışacağım və səsləndirdikdə də danışa-danışa gedəcəm fikrimi tam ifadə etmək üçün. Deməli, mənim bu qoyduğum çərçivə Qur'an daxili bir metod, terminoloji dəqiqlik və şəxsləşdirmədən uzaq bir yanaşma ilə ardıcıl bir məqalə halında istəyirəm təqdim edəm. Əslində bu yazıda şəxs mərkəzli rəsul anlayışına qarşı kitab vəhyi mərkəzli rəsul anlayışını Qur'anın dəlilləri ilə ortaya qoymağa çalışacağım. Qəsdim budur. Yəni, birinci bunu deyim ki, ümumi olaraq biz şəxslərin rəsulluq etdiyini, yəni nəbilərin rəsulluq etdiyini, Allahın rəsulları olduğunu inkar etmirik. Yəni, rəsulun şəxsə aid olduğunu inkar etmirik. Və hər bir nəbinin peşəsinin rəsulluq olduğunu inkar etmirik. Amma nəbilər vəfat etdiyi zaman onların peşəsi də vəfat etmir. O peşə davam edir. O peşədən istifadə edən insanların mən də mən Allahın rəsuluyam deməsini qəbul etmirik. Və bu doğru deyil. Yəni, həkimin peşəsindən bir istifadə edirsə, həkim vəfat etsə, biri həkimin peşəsindən istifadə edirsə, o mən də həkiməm deyə bilməz. Mən həkimlik işi gördüm deyə bilər. Anlaşıldı. Ümumi olaraq bu günləri Rəsula itaətin hansısa bir şəxsə itaət olduğu əsla qəbul edilməz. Zaten ənənəvi din adamları da Rəsula itaətin hansısa şəxsə itaət olduğunu yox, onların da qəsdi kitaba itaətdir. Amma bu kitab fərqlidir ənənəvi dindən, Qur'an baxımından. Rəsula itaət Qur'an kitabına itaətdən keçər, amma ənənəvi dində Rəsula itaəti hədis kitabı üzərindən keçirirlər. Amma Allaha itaət məsələsində ənənəvi dinlə Qur'an eyni şey deyir. Məsələn, Allaha itaət Qur'ana itaətdir. Ənənəvi din də deyir. Amma Rəsula itaət də Qur'ana itaət olduğunu Qur'an ortaya qoyduğu halda ənənəvi din deyir ki, yox, Rəsula itaət Qur'an kitabına yox, bizim Rəsul adından yazdığımız, uydurduğumuz rəvayət, hədis kitablarına itaətdən keçməlidir. Yəni, fərq buradadır və beləliklə onlar Allahı dinində Rəsulunu ortaq etmiş olurlar. Əslində Rəsulu yox, Rəsulun adından istifadə edərək özlərinin uydurduğu kitablarla Allahın dinində özlərinə bir, belə deyək də, avtoritetlik sifəti qazandırıb istədikləri kimi at oynadırlar. Gəlin davam edək, mövzumuza qayıdaq. Qur'anda Nəbi və Rəsul anlayışı, şəxs deyil, vəhyə itaət prinsipi. Problemin mahiyyəti İslam düşüncəsində ən çox qarışdırılan anlayışlardan biri Nəbi və Rəsul terminləridir. Bu qarışıqlıq nəticə etibarilə şəxsə itaətin müqəddəsləşdirilməsinə, Qur'andan kənar mənbələrin Rəsul adına dinə daxil edilməsinə zəmin hazırlamışdır. Halbuki Qur'an-ı Kərimdə bu iki termin funksiya və məsuliyyət baxımından açıq şəkildə fərqləndirilir. Rəsul anlayışının lüğəvi və Qur'ani çərçivəsinə diqqət yetirəyim. Rəsul kəlməsi R-S-L kəlməsindəndir kök olaraq. Rəsul sözündə S-da S hərfi U səsi ilə hərəkətləndiyinə görə, səsləndiyinə görə ora bir uzatma olaraq vav hərfi əlavə edilib. Rəsul olubdur. Amma sözün kökü nədir? Rasalə. Nəysə, göndərilən deməkdir bu söz. Göndərilən şəxs, söz, yazı, kitab və ya mesaj ola bilər və yaxud da bir hədiyyə də ola bilər. Qur'ani nümunələr,
Nəml surəsinin 35-36-cı ayəsində Səba mələkəsinin hədiyyə ilə göndərdiyi elçilər üçün mursəlun işlədilir. Yusuf surəsinin 50-ci ayəsində padişahın sözünü aparan adam Rəsul adlandırılır. Bu ayələr göstərir ki, Rəsulluq ontoloji status deyil, fonksiyonal sifətdir. Yəni, Rəsul kim olduğu ilə yox, nəyi daşıdığı ilə Rəsuldur. Aydındır? Yəni, Rəsul kim olduğu önəmli deyil. Nə gətirdiyi, nəyi daşıdığı, nə ilə gəldiyi önəmlidir. Nəbi kimdir? Nəbi xəbər alan, xəbərçi, xəbər verən anlamlarında, burada bəziləri alan, bəziləri verən, əslində sözün kökü nədir? Nəbi xəbərçi deməkdir. Vəhiy alan, yəni baxımından vəhiy alan, nübüvvəti qəbul edən nəbidir yəni. Lakin insan olaraq nəfs daşıyan bir varlıqdır. Qur'anda nəbilər xətaya açıqdır. Günah istisnası tanınmır. Yəni günahsızlıq nisbət verilə bilməz nəbiyə. Bağışlanma istəmələri əmr olunur. Açıq dəlillər. Muhammed surəsi 19. Məsələn, Allah deyir ki, öz günahların özünün və iman gətirən mömin kişilərin və qadınların zəmb, günahı nisbət verilir ki, onlar üçün bağışlanmaq istər. Fatih surəsi 45. Allah insanları günahlarına görə dərhal cəzalandırsaydı, yer üzündə canlı qalmazdı deyə bir ifadə keçir. Bu ifadədən demir nəbilər istisnadır yəni. Aydındır, nəbinin ilahi olmadığını, günahsız, məsum olmadığını qəti şəkildə göstərir. Qur'anda itaət nə üçün nəbiyə yox, rəsuladır. Qur'anda heç bir yerdə nəbiyə itaət edin əmri yoxdur. Amma dəfələrlə Allaha və Rəsula itaət et əmri gəlir. Bu çox kritik məqamdır. Əgər nəbi insan, yəni nəbi bərabərdir insan, insan bərabərdir günah edə biləndirsə, günahkara itaət isə Allah qadağan edir. Məsələn, Nisa 24, Qələm surəsinin 8-ci ayəsində, Kəf surəsində gəlir ki, ayənin sonunda günahkara itaət etmə. O halda Rəsul burada şəxs ola bilməz. Çünki Qur'anda günahkara itaət qadağandır. Nəbilər günah edə bilər. Amma Rəsula itaət mütləqdir və qiyamətə qədərdir. Bu paradoksun yeganə həlli Rəsul bərabər Allahın göndərdiyi vəhiy kitabıdır anlamına oturacaqdır. Rəsulun qorunması və davamlılığı, Qur'anda Rəsulun qorunacağı vəd edilir. Nəbinin isə belə bir təminatı yoxdur. Çünki Nəbi vəfat edir, amma Rəsula itaət qiyamətə qədər davam edir. Bu isə yalnız kitab üçün mümkündür, şəxs üçün yox. Baxın, Allah deyir ki, səni insanlardan qoruyacam, risalətimi təbliğ et, etməsən 67. Yəni, orada məsum ifadəsi işlənən, asim sözündən olan bir kəlmə işlənmişdir. Qoruma altında olan Rəsul olduğunu gördük yəni. Rəsulluq, risalət məsələsi. Yəni orada zaten Nəbi bir səhvə yol verdiyi zaman dərhal vəhiy ilə Allah onu həm ifşa edir, həm də doğrusunu göstərir ki, Rəsulluqda qüsur olmasın deyə. Yəni belə bir bənzətmə verə bilərəm. Qüsursuz insan yoxdur. Amma qüsursuz müəllim ola bilər. Qüsursuz həkim ola bilər. Bu nə deməkdir? Yəni bir sahədə bir mütəxəssis o sahədə qüsursuz bir iş görə bilər. Qüsursuz bir işi yürüdüb tamamlaya bilər. Vəzifəsini tamamlaya bilər. Amma bir sahədə bir insanın qüsursuzluğu onun bütün həyatındakı qüsursuzluğuna dəlalət eləməz. Rəsul gəldi, şəxsimi, kitabmı? Məsələn, bu çox ayədə maraqlı paralel bir fikir yaradır. Bir çox ayədə paralellər vardır. Bu şəkildə diqqət eləyək. Bəqərə surəsində 89-cu ayətlə 101-ci ayəti yan-yana gətirsəz, ikisində də
Birində fərq yalnız nədədir? Birində deyir ki, sizinlə birlikdə olan şeyin təsdiqləyicisi olaraq kitab gəldi. Digərində isə sizdəkini təsdiqləyən rəsul gəldi deyir. Eyni funksiya, fərqli termin. Bu, rəsul ilə kitabın eyni missiyanı daşıdığını göstərir. Nisa 136-cı ayəsinə baxdığımız zaman iman edin Allaha və Rəsuluna və onun Rəsuluna hansı ki o Rəsula ki belə deyək də ifadə, hansı ki üzr istəyirəm, iman edin Allaha və Rəsula, hansı ki o kitaba ki, əllezina ifadəsinə vəl-kitabullezî kəlməsi, vəl-kitabullezî deyə ifadə nəzzələ alə rasulihi keçir. Yəni hansı ki o kitaba ki öz rəsuluna nazil etmişdir. Burada açıq şəkildə kitabın rəsul olduğunu göstərən bir ayətdir. Burada açıq şəkildə birinci rəsul, kitab, ikinci rəsul bərabər o kitabı gətirən, o kitabı kimə nazil olunubsa şəxs olduğu görünür yəni. Rəsul içinizdədir ifadəsi məsələn var ayətdə Ali İmran 101-də. Bəli, Ali İmran surəsinin 101-ci ayəsində Allahın ayələri sizdə oxunur və Rəsul içinizdədir. Çox maraqlı bir sözdür. Bugün aramızda bir şəxs yoxdur. Amma Qur'an içimizdədir. Ayələr ondan tilavət edilir. Anlamını tam oturur burada. Yəni, bəziləri deyir ki, yox, o mənəm. Məsələn, mən də deyərəm, mənəm. O deyər, yəni kim ayə oxuyursa, əgər şəxsə götürsək, hər ayəni oxuyan adam Rəsuldur. Heç deməyə ehtiyac yoxdur. Ayət deyir ki, bir halda ki, ayələr sizə tilavət edilir və Rəsul içinizdədir. Tilavət edilən ayələri tilavət edən kimdirsə, onun üzrə Rəsul olduğunu şəxsə bağlamalıyıq. Amma həmən şəxslərin hamısına desən ki, sən günahlısan, günahsız deyəcək günahlıyam. Və Allah günahkara itaat etmə deyir. Necə itaat edək indi burada? Deyəcək, sən mənə itaat eləməsən, mənim dediyim vəhiyə, o zaman sənə nə ehtiyac var? Kitab zaten əlimdədir. Mən kitab, yəni bu yazıya tökülmədiyi halda Rəsula itaat şəxsə götürülə bilərdi ki, çünki o deyir, məndə ayətləri kitab halına salana kimi. Saldım mı? Heç ondan sonra mənim vəhiyə itaat etməyim, zaten o kitabı mənə imla edən nəbi olan o Rəsula itaat etdiyim onun içinə keçir zaten. Yəni, bəs eləyir mənə. Devam edək. Bugün aramızda bir şəxs yoxdur, amma Qur'an içimizdədir. Ayələr ondan tilavət edilir. Deməli, içimizdə olan Rəsul bərabərdir. Nə? Kitabullah, Allahın kitabıdır. Devam edək. Allahdan və Rəsulundan önə keçməyin deyə Hucurat surəsi 1-ci ayə. Şəxsdən önə keçmək nə deməkdir? Allahdan önə keçmək necə mümkündür ümumiyyətcə? Bu yalnız belə başa düşülə bilər. Allahın hökmündən və onun göndərdiyi vəhiydən qabağa düşməyin, yəni. Yəni, hökm qoymayın, Qur'anı qabaqlamayan, öz sözünüzü Rəsulun yerinə keçirməyin. Öz şəxsi fikirlərinizi Allahın fikriymiş kimi təqdim eləməyin, yəni. Sonra Ənfal surəsi 20-ci ayədə eşitdiyiniz halda Rəsulun nə olduğu ifadəsini qoyur. Ayənin sonunda və siz eşitdiyiniz halda bir ifadə keçir, yəni üz döndərməyin. Eşidilən nədir? Söz. Oxunan ayə. Deməli, Allaha və Rəsula kəlməsini orada Rəsulun kitab olduğu tam ortaya qoyula bilər. Şəxs eşidilmir, mesaj da eşidilən şey. Nəbilər də Rəsula itaat etməlidir əslində. Hər bir nəbi özü də Rəsula itaat etməlidir. Çünki Allaha Rəsula itaat et əmri şəxslərə aiddirsə də, bu şəxsin başında duran nəbi də bir şəxsdir, bir bəşərdir. O da Rəsula itaat etməlidir o zaman. Bu nəticə çox önəmlidir. Musa nəbi Rəsula itaat etməli idi. İbrahim nəbi Rəsula itaat etməlidir. Muhammed nəbi Rəsula itaat etməlidir. Yəni Rəsula itaat əmri nəbilər də daxil olmaqla hamını əhatə edir, yəni. Bu da göstərir ki, Rəsul nəbidən üstün şəxs deyil. Rəsul nəbinin də tabi olduğu ilahi vəhiydir.
Bəziləri deyir ki, rəsulluq məqamı nəbilik məqamından üstündür. Xeyr, burada belə bir şey yoxdur. Nəbilik zaten bir məqam olsun, amma bu məqamın sahibləri belə Rəsula itaat etməlidir. Rəsulluq əslində vəhyin özüdür yəni. Ənam surəsindən bir ifadə gətiririk. Quran yeganə Rəsul və yeganə höccətdir. Ənam 19-cu ayəsinin son nöqtəni qoyan bir ifadəsi var. Bu Quran mənə vəhy edilir ki, onunla sizi və səta bilən hər kəsi xəbərdar edib deyə munzirlik edim deyə bir ifadə gəlmişdir. Yəni xəbərdarlıq yalnız Qurandandır. Başqa rəsul mənbə iddiası Allahdan qeyri ilahlar qəbul etməkdir. Ənam 149-cu ayəsində höccətül balığa yalnız Allaha məxsusdur, tutarlı dəlil deyə bu höccət Qurandır, başqa heç nə deyildir. Nəticə olaraq xülasə, nəbi insan, vəhiy alan, xətaya açıq bir şəxsdir. Rəsul göndərilən vəhiy, kitab, mesaj anlamındadır və bu sifətlə bu nəbilər sifətlənirlər. İtaət şəxsə yox, Qur'anadır. Rəsula itaət Allaha itaətdir. Qiyamətə qədər davam edir bu. Qur'andan kənar Rəsul mənbə iddiası həqiqətən də Allahla Rəsulu ayırmaqdır. Açıq şəkildə Qur'ana ziddir. Son cümlə, nəbilər gedər, Rəsul qalır. Çünki Rəsul Qur'andır. Və bəzi insanlar Ənam 130-cu ayəti, Əraf 35-ci ayəti, İsra 71-ci ayəti əlində bayraq götürür ki, içinizdən elçilər, rəsullar seçildi, ayələri sizə qıssə eləyir, tilavət edir deyə ifadələrlə bu kimlərdir? İçinizdən rəsullar sizə gəlmədimi ayələrimizi oxuyan? Bu sualın cavabı əslində açıqdır. Orada rəsulluq edənlər ifadəsi ilə ortaya qoyulsa, bunu kimsə bu mənəm deyə bilməz. Bu işi, yəni tilavət işini kim görsə, qıssə eləsə, nəql eləsə, onlar o ayətləri eşitsələr, ayətləri eşitdiyi zaman əgər ona rağmen ziddinə davranıb, ayənin ziddinə getdilərsə, ayəyə iman gətirmədilərsə, onu təsdiqləyib, doğrulayıb və nəticədə ona səzdə etmədilərsə də, o qiyamət günü onlara sizə elçilər gəlmədimi ifadəsində qəsd olunan sizə gələnlər ayətləri sizə oxumadımı ifadəsi ilə onların şəxs olaraq rəsulluğu önəmli deyil, onların çatdırdığı mesajın önəmi ortaya qoyulmuş olur. Yəni, demək istədiyim söz budur ki, burada şəxslərin sinəsinə vurub, həmən o şəxs mənəm deməsinin bir anlamı, bir önəmi yoxdur. Bir adam ola bilər ki, heç kim gəlib ona hansısa bir ayəni nə qissə eləsin, nə tilavət eləsin, özü elə əlinə alıb kitabı oxusun və özü hidayət olsun və yaxud da hidayət olmasın. Bir adam təsəvvür edin, bir gəlir bazara, bazardan bir kitab alır, deyək ki, bu ucqar bir insanların yaşamadığı bir yerdə tək yaşayan bir adamdır. Gəlir, oxuması var, yazması var, amma heç kəs buna ayət deməyibdir. Heç kəs buna Allahın ayələrini tilavət eləməyib, qissə eləməyib. Özü bir kitabı aldı, getdi, çəkildi bir həmən o tənha güşəsində, açdı Qur'anı oxudu, təkrar və anladığını, başa düşdüyünü yaşadı və yaxud da oxudu, güldü ki, bu nə cəfəngiyatdır. Əgər nə cəfəngiyatdır deyib, Qur'ana iman etmirsə, onu dəqiqliyi ilə araşdırmırsa, səthi yanaşırsa da və nəticədə qiyamət gün Allahın huzuruna gəldikdə sizcə bu ayət onun qarşısına qoyulmayacaqdır ki, sizə rəsulumuz gəlmədimi? Orada hansı rəsul qəsd ediləcəkdir? Yəni demək istədiyim söz budur ki, ümumi olaraq rəsuldan qəsd vəhyin o adama çatmasıdır. Vəhyin ona çatmasında rol oynayan şeylər Rəsuldur demək məntiqsizdir. Zaten Rəsul göndərilən deməkdir. Allah birbaşa bu adama kitabını, sözünü ona çatdıra da bilər, yuxuda da çatdıra bilər ayət ona. Məsələn deyək də,
Ayaq başlığını çat. Əsas odur ki, adama mesaj çatdı. İndi burada çatdıranlar buradan istəyir ki, bu işte Allah ona belə deyək, boynuna minnət qoyub. Sən şükür elə ki, Rəbbin sənin vasitənlə insanların birinə bir ayəti çatdırır. Amma sənin bundan istifadə edərək, mən Rəsulam, mənə itaat edirin, gəlin mənim qulum olun, mənə bunu bilsən nətər, belə demir ha, dilindən mənə qulluq eləyin. Əməlində zaten nəticə budur ki, insanlar daim buna tabi olmalıdır. Zəkatı buna verməlidir, xümsü buna verməlidir, ayətləri bundan soruşmalıdır, bunun yanına gəlməlidir. Sanki güya bu kitabı hər şeyini bilir. Amma bilmirsən axı. Özün də bilirsən ki, bilmirsən. Özün də bilirsən ki, bu doğru məntiq deyil. Sən bir iddiasısan zaten, iddianı da eləyirsən və insanların bəziləri sənə tərəf gələ də bilər, gəlməyə də bilər. Və çox maraqlıdır ki, bugün bu iddianı edənlər özləri bir-birlərinin aralarında ziddiyyətdədirlər. Biri ona kafir deyir, o birisi buna kafir deyir. Biz Qurana baxdığımız zaman hansı elçinin bir-birini kafir adlandırdığını görə bilərsən. Nəbilərin yəni. Bunlar özlərini Nəbidən də üstün görürlər, çox maraqlıdır. Aslında üstünlük Allaha aiddir zaten. O istədiyini dərəcə yüksəldər. Mən üstünəm, sən Nəbiysən, mən Rəsulam, mənim statusum səndən üstündür ifadəsini ortaya qoymaq. Onlar hamısı cahillərin gördüyü işlərdir, cahillərə yaraşan, cahillərə xas olan əməllərdir. Odur ki, bu kimi şeylərlə belə deyək də, başınızı qatıb, beyinlərinizi bulandırmağın yeri yoxdur. Bu günləri istər mən Rəsulam deyən şəxs olsun, istər mən Rəsulam deməyən şəxs olsun, hamısının itaat edəcəyi bir dənə tək şey var, o da Allahın kəlməsidir, Allahın sözüdür. O ki, bu kəlməni desə də, deməsə də sizin üçün fərq eləməz. Zeyd kim olun siz? Allahın sözüdürsə itaat edin, şəxsin sözüdürsə ixtiyar sahibisiz. Seçim qarşısında azadsınız. Əgər Allahın dediyinə ziddiyyət təşkil etməsə, bu şirkə aparmasa, onun dediyini götürə də bilərsən, götürməyə də bilərsən. Anlaşılır nə demək istəyirəm? Odur ki, şəxslər önəmli deyil, önəmli olan mesajdır, önəmli olan kitabdır. Odur ki, Rəsula itaətdən, kitaba itaətdən başqa bir şey anlaşılmaz. Rəsula itaət, Qur'ana, kitaba, vəhyə itaətdir. Bunu şəxsə də qoysanız, qeyri şəxsə də götürsək, fərq eləməz. Burada qəsd edilən şey yalnız və yalnız budur. Əhzab surəsi 36 və 37-ci ayəni bir yerdə ələ aldığımızda zaten qəsd edilən şeyin kitaba itaat olduğu tam açıqdır. Çünki şəxs önəmli deyil. Bugünkü şəxslər mənə itaat etməlisiniz, sanki ona bir tapşırıq verəndə, get bu günləri filan kəsin yanına dəy. Onun sözündən çıxsan, sanki Allahın əmrindən çıxmış kimi algılanma. Bu gün xumsu gətir ver və yaxud da bu günləri bu qədər filan kəsə yardım etməlisiniz deyəndə, sanki bu itaətdən çıxsaz, Allah belə deyil yəni. Bu deyil. Ha, bax Allah deyir ki, itaat edin, mən də deyirəm, gedin bunu eləyin indi. Allahın ayətini özünün fikrinə görə əyib düşməyə ehtiyac yoxdur. Ayəni denən hər kəs qardadırsa zaten itaat imkanı satan itaatini edəcək. Allaha, sənə yox, Allaha itaatini edəcək. Rəsul vəhyə itaatini göstərəcəkdir. Yəni bəziləri bu argumenti götürürlər əlinə. İndi elçi gəlir deyir ki, 37-də Allahdan qorx, xanımını yanında tut, boşama. Amma boşuyur. Heç də Rəsula itaatsizlik də eləmir. Deməli, Rəsula itaət Qur'ana itaətdir. Əgər Allahdan qorx, xanımın yanında tut, boşama sözü vəhiy olsaydı, Allahın sözü olmuş olsaydı, o zaman Zeyd Rəsula itaatsizlik etmiş olardı. Bu gün kimi aydındır, ona görə də içiniz rahat olsun. Heç bir zaman sizi çalışın Ənam 130 ilə, Əraf 35 ilə, Zümər 71 ilə aldatmasınlar. Bir çox ayətlər var, ən məşhur olanlar bunlardır, bunu gətirirlər. Bu kimi ayətlərlə sizi aldatmasınlar. Bəlkə də siz onlardan, bəlkə yox, əminəm ki, çoxunuz onlardan bu Quranı daha yaxşı başa düşürsünüz. Daha yaxşı analiz eləyə bilirsiniz. Daha yaxşı
anlayıb yaşaya, məndən də daha yaxşı başa düşə bilərsiniz. Ona görə də əsla başqalarının quluna çevrilməyin. Bu Quran gəldi sizi qul olmaqdan xilas etmək üçün. Gəlmədi ki, sizi qullara qul etsin deyə. Nə fərqiniz qaldı ki, bayaq Sistanilərə, Xamneylərə, nə bilim, Buxarilərə, Müslümlərə, Kuleynilərə qul uydunuz. İndi də gəlmişsiniz, nə bilim, Ələskərlərə, nə bilim, o birisilərə, nə bilim, o özünü elçi adlandıranlara qulluq etməyə çalışırsınız. Nə fərqiniz qaldı ki? Orada da ağa var, burada da ağa var. Bu din ağalıq, qulluq dini deyil. Burada ağalıq Allaha aiddir. Bizim Allahdan başqa ağamız yoxdur. Vəssalam.